Çalışma 30. Düzbucaqlı üç bucağın düzbucaq təpəsindən çəkilən median və təmbülən arasındakı bucağın iki bucaqların fərqinin yarısının moduluna bərabər olduğunu ispat edir. Tutaq ki, bu olsun bizim düzbucaqlı üç bucağımız. Bunun iki bucaqlarından birini alfa götürək, birini beta götürək. Tutaq ki, adlandıraq olsun. A'dır, B'dir, C'dir. Bir bucağı alfadır, bir bucağı beta'dır. Bilirik ki, alfa ile beta'nın cəmi 90 dərəcədir. Və düz bucaq təpəsindən birinci təmbüləni çəkək. Bilirik ki, təmbülən bucağı 45 və 45 olaraq 2 hissiyə böləcəkdir. Və medianını göstərək. Bu da olsun median. Bilirik ki, əgər median da çəkilibsə, BM mediandırsa, növünə görə bu sarı üç bucaqda, eyni zamanda yaşılı üç bucaqda, növünə görə bərabər yanlı üç bucaqda. Burada bu 45-i bir kiçik yazaq da bu bucaq olsun 45-45 dərəcə. Onda bucaq MBC bərabərdir. Bucaq MCB, bu da betadır. Bu beta bucağıdır. Əgər ümumi bu bucaq 45-dirsə, bucaq NBC 45 dərəcədirsə, bucaq NBM, yəni medianla hündürlük təmbülən arasında qalan bucaq bərabərdir 45 dərəcə. Çıxılsın beta. 2 vurub 2-yə bölsəm, yəni 90 çıx 2 beta böl 2 yazsam, 90 da yerinə alfa plus beta yazsam, alfa plus beta çıx 2 beta böl 2, bu da bərabərdir. Alfa ilə betanın hansının böyük, hansının kiçik olduğunu bilmədiyimizdən ona görə alfa çıx betanı modulda yazıram. Alfa çıx beta bölünsün 2. Yəni böyükdən kiçiyi çıxırıq, bölürük 2-yə. Bu da fərqinin modulunun yarısına bərabər olan ispatımız.